Milli təhsil brendimizi yaratmaq üçün qarşımıza bir hədəf qoyduq. Övladlarımız görərək, toxunaraq öyrənsinlər. Sərbəst və xoşbəxt olsunlar, şən yaşasınlar dedik. Milli duyğularını itirmədən, dəyərlərə hörmət edən, vicdanlı, ədalətli, millətinə və dövlətinə sədaqətli bilgə insan yetişdirmək üçün and içdik. Hədəfimizdən yayınmadıq, yolumuzdan dönmədik, yola çıxdıq və sübut etdik ki, biz bacararıq, əzmlə, sevgi ilə hədəf konseptini yaratdıq. Hədəf İstehsan Liseyi, hədəfi böyük olanların liseyidir. Hədəfimiz, hədəfimiz olsun. Salam, hörmətli tamaşaçılar. Hədəf Liseyinin dəstəyi ilə dərs saati verilişi efirdədir. İngilis dilindən bugünkü mövzumuz quantifiers, yəni miqdar bildirən sözlər. Miqdar bildirən sözlər, yəni quantifiers, bir öncəki isim dərsində də qeyd etdiyimiz kimi, həm sayıla bilən isimlərlə, həm sayılmayan isimlərlə, həm də hər ikisi ilə bir yerdə işlənə bilər. Misal üçün, many. Many çox-çoxlu deməkdir. Özündən sonra sayılan cəm isim tələb eləyir. Özündən sonra tək isim istifadə etmək olmaz. Və many əsasən sual və inkar cümlələrində işlənir. Cümlənin özündən əvvəl təyini olarsa, mübtədası və özündən əvvəl so, very, as söz kimi sözlər istifadə olunarsa, təsdiq cümlələrdə də işlənə bilər. Yalnız sifət kimi çıxış edə bilir, yəni ki, cümlədə ismi təyin edə bilir, fiillə istifadə edilə bilməz. Yəni, to eat many, çox yemək mənasında istifadə edə bilməliyik və yaxud da ki, to study many, çox çalışmaq mənasında istifadə edə bilməliyik. Və hər zaman özündən sonra gələn feili cəmdə tələb eləyir. Bir öncəki dərsimizdə də bu haqda danışmışdıq. Müftədədən sonra gələn xəbərin cəm olmağı o deməkdir ki, yəni are, were və yaxud da ki, feil özünün üçüncü şəxsin cəmində go, come və yaxud da ki, have feillərinin istifadəsindən qurulur. Few, a few, həm üçünün bunlar da sayıla bilən isimlərdə istifadə edilən, kəmiyyət bildirən sözlərdəndir. Few, az, a few, biraz deməkdir və few-dan və a few-dan hər ikisindən sonra cəm isim gəlməlidir. Misal üçün, few books, few people və yaxud da ki, a few children və s. Few book və yaxud da ki, a few child deyə istifadə etməyimiz qeyri-mümkündür. Few və a few-nun hər birinin ayrı-ayrılıqda məna baxımından bir-birindən fərqi vardır. Misal üçün, few miqdarca kifayət qədər olmayanı bildirir, halda a few isə miqdarca kifayət qədər olanı bildirir. Bir növ negativ və pozitiv mənaları ifadə edirlər. Misal üçün, few of the children can read or write yet. O deməkdir ki, biraz hələ çox az, yəni biraz uşaqlar yazıb və oxuyub. Ancaq a few-da isə there are a few players, so we can start the match. Bir neçə uşaq var, biraz uşaq var və beləliklə biz yarışı başlaya bilərik. Bu iki cümlə arasındakı fərqə baxdıqda birinci cümlədə few, ikinci cümlədə a few işlənməsinə rəğmən birinci cümlənin mənasında negativlik var. Yəni ki, uşaqlar hələ çox az qismi yazıbdır, daha çoxu yaza bilərdi. Ancaq ikinci cümlədə isə biraz uşaq var, yəni bu kifayətdir. Biz oyunu artıq başlaya bilərik mənasında istifadə edilir və sayıla bilən cəm isimlərlə istifadə edilən növbəti kəmiyyət bildirən sözlərimizdən several, a couple of, both və digərlərini nümunə çəkə bilərik. Bunlardan sonra da həm içinin cəm isimlər istifadə etməliyik. Misal üçün, several students, several cars. Ancaq biz several book və yaxud da ki, several water və yaxud da ki, several bread deyə bilməliyik. Çünki several book, book burada təkdədir, several water, water sayılmayan isimdir. Bu halda birləşmələri biz istifadə edə bilməliyik. İndi isə baxırıq sayılmayan isimlərlə istifadə edilən kəmiyyət bildirən sözlərə. Bunlardan much çox-çoxlu deməkdir. Many ilə bir növ sinonim sayılsa da, many-ni sayıla bilən isimlərlə, yəni cəm isimlərlə, much isə sayılmayan isimlər, yəni tək isimlərlə istifadə edirik. Much-dan sonra xəbər həmişə təkdə olur. Və nümunələrə baxaq. Much time,
Yəni, çox vaxt match money, çox pul. Əvəzində isə match book istifadə etmək olmaz. Və fiillə təkdə işlənməsinə aid nümunəyə nəzər salaq. Much has been written about this topic. Yəni ki, bu mövzu haqqında çox yazılıbdır. Buradan maçdan sonra biz həz işlətdik. Çox sözünün olmasına rəğmən biz maçdan bilirik ki, sayılmayan isimləri nəzərdə tutur və orada həz istifadə etməliyik. Biz many-də belə bir cümlə işlətmişdik ki, many cümlədə təyin vəzifəsində və əsasən isimləri ifadə edir. Ancaq match onun əksinə olaraq fiillə də istifadə edilə bilər. Yəni biz deyə bilərik ki, çox misal üçün çox çörək, match bread və yaxud da ki, çox informasiya, match information. Bununla bərabər həmçinin biz çox oxumaq fiilini, misal üçün read much və yaxud da çox çalışmaq, study much şəklində istifadə edə bilərik. Və nümunəyə nəzər salaq, he works much to earn much money. Burada gördüyümüz kimi birinci maçımız fiilimizi təyin etmişdir, digər maç isə ismi təyin etmişdir və hər ikisinin mənası çox deməkdir. Cümləni tərcümə edəsək, o çox pul qazanmaq üçün çox işləyir. Dediyimiz kimi, many-də olduğu hal maçda da keçərdir. Maç əsasən İnkar və sual cümlələrdə istifadə edilir. Özündən əvvəl very, to, so, as sözləri işləndikdə isə təsdiqdə istifadə edilə bilər. Və sayılmayan isimlərimizi ifadə edən digər bir kəmiyyət bildirən sözlərimiz little, a little-dır. Hər ikisi az, bir az deməkdir. Xatırlayırsınızsa, few, a few ilə sinonimdirlər. Ancaq fərqi ondan ibarətdir ki, little və a little-dan sonra tək isimlər, sayılmayan isimlər istifadə etməliyik. Misal üçün, little time, az vaxt, little money, az pul. Və hər ikisindən sonra xəbər təkdə olur. Yəni, little money is və yaxud da ki, little time was və yaxud da ki, has şəklində fiilin formalarından istifadə etməliyik. Və little ilə illittle-ın fərqi few ilə if you-da hesab edildiyi kimi little bir məbləği bildirir, ancaq illittle isə miqdarca kifayət edəcək bir məbləği bildirir. Misal üçün, I have little time, mənim vaxtım azdır, I can't come with you, mən səninlə gələ bilmirəm. Və digər cümlədə isə I have a little time, I can come with you. Mən biraz vaxtım var, mən sənə gələ bilirəm. Bu iki cümlədə də demək olar eyni cümlələrdir. Sadəcə little, a little-in istifadəsinə nəzər yetirsək görərik ki, birinci cümlədə az vaxtım var, gələ bilmirəm inkarı bildirdiyi halda a little-də isə daha müsbətə meyilli bir məna ifadə etmiş olur. Yəni, biraz vaxtım var, yəni sənə vaxt ayıra bilərəm, sənə gələ bilərəm. Və diqqət yetirməliyi little-ın digər bir nüansına, hansı ki, biz az öncə bildirdik ki, little-dan sonra sayılmayan isimlər gəlir. Ancaq elə bir hallar yaşana bilər ki, little-dan sonra sayılan və sayılan tək və cəm isimlər də gələ bilər. Burada little artıq kəmiyyət bildirən mənasından çıxaraq, balaca sifət kimi, yəni sifət mənasında balaca tərcüməsi ilə istifadə edilir. Burada misal üçün, a little girl, balaca qız deməkdir. Bir az qız deyil. Dedikdə isə if you girl-lə biz onu təqdim etməliyik. Little, buradakı little-mız balaca deməkdir. E isə onun qarşısındakı girl sayılan tək ismin təyinici artikalı kimi əvəz olunur. Və yaxud da ki, little girls deyə düzgün bir ifadəmiz qeyd edilə bilər. Və sonra deyə bilərik ki, such sözü ilə də little sözü işlənilə bilər. You work too little və yaxud da ki, such a little girl bu kimi ifadələrdən düzgün şəkildə istifadə edə bilərik. Və indi isə başlayaq həm sayıla biləncəm və həm sayıla bilməyən isimlərlə istifadə edilən tutum bildirən sözlərimizə. Bunlara a lot of, lots of kəmiyyət bildirən sözlərimizi nümunə göstərə bilərik. Hər ikisindən sonra sayılan cəm isim və sayılmayan isim gəlir. Bir nüansa fikir verək, bu sözlərdən sonra, bir ifadələrdən sonra sayılan tək isim istifadə edə bilmərik. Yəni, a lot of students. A lot of-dan sonra sayılan cəm isim gəldi, doğru. Lots of students, doğru. A lot of-dan sonra milk
sayılmayan isim gəlir doğru. Ancaq a lot of student, a lot of boy, a lot of girl bu şəkildə olan ifadələr səhv hesab edilir. Çünki a lot of-dan sonra sayılan tək isim bilirik student təkdir. Girl təkdir və bu ifadələrdən sonra istifadə edilə bilməz. A lot of əsasən təsdiqdə işlənir. Biz many matchda bu hissəyə bir qeydlər vermişdik ki, many match sual və inkarda işlənir, ancaq a lot of əsasən təsdiqdə istifadə edilir. Və xəbəri özündən sonra gələn ismin sayılan cəm və yaxud da ki, sayılmayan olmasından asılıdır. Misal üçün, there are a lot of books in the shelf. Burada books cəmdə olduğu üçün there are variantımız doğrudur və yaxud da ki, deyə bilər ki, there is a lot of snow outside. Bayırda çoxlu qar var. Qar sözü sayılmadığı üçün a lot of-dan sonra snow verib xəbəri izlə götürməliyik. Çünki snow sözü çoxlu olmasına rəğmən a lot of və yaxud da ki, match hissələri ilə işlənməsinə rəğmən xəbəri təkdə tələb edir. Və a lot of-la a lot arasında bir fərq vardır. A lot of-dan sonra isim gəlməlidir. A lot of isə fiillərlə işlənir, fiili təyin edir. Misal üçün, she speaks a lot, o çox danışır və bunu she speaks a lot of şəklində istifadə edə bilmərik. Çünki of-dan sonra isim gəlir. Və yaxud da ki, he eats a lot, o çox yeyir. He works a lot, o çox işləyir. Və qeyd etməliyik ki, saç həmçinin a lot of-la da istifadə edilir. Bunu irəlidə so saçın müqayisəsində danışdıqda yenidən ətraflı məlumat verəcəyik. Bir sıra sözlərimiz vardır ki, bunlardan sonra həm sayıla bilən cəm, həm sayıla bilməyən isimlər işlənir. Bunlara some, no, plenty of, most, all, more aiddir. Və bu isimlərə nümunə olaraq some books, some-dan sonra cəm isim və yaxud da some money, some-dan sonra sayılmayan isim. No book, no money, plenty of books, plenty of money və digərləri nümunə ola bilər. Və xəbərlər də özündən az öncə bildirdiyimiz kimi sayılan cəm isim gəlirsə, cəmdə sayılmayan isim gəlirsə, təkdə istifadə edilməlidir. Nümunəyə diqqət yetirək, all my friends agree. Dostlarımın hamısı razılaşır və all my money is spent. Pulumun hamısı xərclənir. Bu kimi cümlələrdə hamısı sözü həm bildirdiyimiz kimi, həm sayıla bilən cəm, həm sayıla bilməyən isimlərlə istifadə edilə bilər. İndi isə gələk a number of və the number of ifadələrinə. A number of və the number of ifadələri mənaca bir-birlərindən çox kiçik bir fərqlə seçilirlər. A number of çox, çoxlu miqdarca, yəni çoxlu miqdarda mənasındadır. The number of ifadəsi isə sayının miqdarını bildirir və bu sözlərimizdə nəzər yetirməyimiz gərəkən vacib bir amil onlardan sonra xəbərin işlənməsidir. A number of-dan sonra gələn isim cəmdə özündən sonra xəbərimiz cəmdə olmalıdır. The number of-dan sonra gələn isimimiz cəmdə, xəbərimiz təkdə olmalıdır. Bir daha təkrarlayaq. A number of və the number of-dan sonra hər ikisindən sonra cəm isim gəlməlidir. Ancaq a number of-dan sonra gələn isimimiz cəmdə olmalıdır. The number of-dan sonra gələn isimimiz isə təkdə olmalıdır. Nümunələrə də nəzər salaq. A number of suggestions were discussed at the meeting. Yəni, iclasda çoxlu təkliflər müzakirə edildi. Ancaq digərində isə the number of people we need is 15. Ehtiyac duyduğumuz adamların sayı 15-dir. Diqqət yetirək nümunələrimizə. Burada a number of-dan sonra were xəbərcəmdə, the number of-dan sonra isə xəbərimiz is şəklində təkdə istifadə edildi və düzgündür. İndi gələk only ilə kəmiyyət bildirən sözlərin işlənməsinə. Only yalnız deməkdir və özündən sonra if you, a little və some kəmiyyət bildirən sözlərindən istifadə etməsini vacib qılır və sonra so elə belə və such elə belə deməkdir. Bu sözlərdən ətraflı şəkildə əvəzlik mövzusunda danışacağıq. Ancaq nəzəri olaraq bildirmək istəyərdim ki, so-dan sonra many, much, few, little gəlir və so-dan sonra sifət zərf gələ bilər. Ancaq such-dan sonra isə isim gəlməsi mütləqdir. Sifət gələ bilər, ancaq özündən sonra ismi mütləq şəkildə tələb edir və ismin sayılan
tək sayılmayan cəm isim olmasından asılı olaraq artikllara diqqət yetirməliyik. Misal üçün, such a clever boy, boy sözü sayılan tək olduğu üçün a artiklına diqqət yetirməliyik və yaxud da ki, such old furniture, furniture sözü sayılmayan olduğu üçün artikl işlənməz bu kimi ifadələrdə. Clever və old sifətlərinin istifadəsi mümkündür. Yəni, işlərdə də bilərik, istifadə etməyə də bilərik. Bu, bizə verilən tapşırığın tərkibindən asılır. Ancaq so-dan sonra isə isim olmaz. So beautiful, so big, belə gözəl, belə böyük. So-dan sonra ismin işlənməyi üçün bir istisna qaydamız var. O halda ki, qeyd etdiyimiz so many, much, few, little sözləri ilə təyin edilərsə də, onlardan sonra isimlərdən istifadə edə bilərik. So many books, so much water, ancaq so books deyə bilmərik, such water deyə bilmərik və yaxud da ki, so students istifadə edə bilmərik, such ilə onları ifadə edə bilərik, ancaq so ilə yox, sadəcə bir halda many, much, few, little gələrsə. Biz artıq bunların many-nin harda istifadəsini, misal üçün many-dən sonra cəm ismin gəlməsi, much-dan sonra sayılmayan ismin gəlməsi, few-dan sonra cəm və little-dan sonra sayılmayan ismin gəlməsini haqqında məlumatları öyrəndik. Və very isə only-dən fərqli olaraq, much, many, few, little ilə istifadə olunur. Belə bir yaddaş üçün özümüzə kiçik bir not götürə bilərik. Only a artikl ilə olanlar a few, a little, ancaq ver isə digərləri ilə esiz, much, many, few, little ilə ifadə edilir. Və eyni haqqında danışaq, eyni samın əksinə olaraq bunlar haqqında da biz ətraflı şəkildə danışacağıq və qısa şəkildə demək istəyərdim ki, eyni də heç bir mənasında inkar və sual cümlələrdə işlənir. Əgər eynini təsdiq cümlədə istifadə etmək istəyəriksə də, bu halda eyni istənilən mənasını ifadə etməlidir və orada bir sıra detallar var. Bu haqda gələcək mövzularımızda ətraflı şəkildə bəhs edəcəyik və eynidən sonra həmçin sayılmayan və sayılan cəm isim gələ bilər. Nümunələrə baxaq. Have you got any questions? No, not any. Sual cümləsi olduğumuz üçün any işlətdik, some yox və özündən sonra cəm isim gəldi. Və yaxud da ki, you can take any book you want. Gördüyümüz kimi təsdiq cümlədir və anyni təsdiq cümlədə istifadə etməyimiz dediyi hansı halda ola bilər? İstənilən mənası daşıyırsa sən, istənilən kitabı götürə bilərsən. Digər halda isə anyni təsdiqdə işlətməyimiz, misal üçün, deyə bilərik ki, I have some books in my bag. Mənim çantamda bəzi kitablar var, ancaq deyə bilmərik, I have any books in my bag. Bu şəkildə biraz bir qədər mənasında eynini təsdiq cümlədə istifadə edə bilmərik. İndi isə gəlin bəhs etdiyimiz mövzunu test nümunələrində cavablandıraq. Choose the correct variant. Düzgün cavabı, düzgün variantı seçin. Gördüyümüz kimi biz nəyə fikir verməliyik? Nöqtələrdən sonra gələn ismin sayılan, sayılmayan, tək, cəm olmasına. Və biz görürük burada sugar, nöqtələrdən sonra sugar gəlibdir və xəbərimiz təkdədir. Bilirik ki, sayılmayan ismə verilən, kəmiyyət bildirən sözü axtarırıq. Misal üçün, sugar sözü sayılmadığı üçün many variantını istifadə edə bilmərik, a lot feillə işlənir istifadə edə bilmərik və digər a lot feillə istifadə edildiyi üçün istifadə edə bilmərik. Variantlarımız qalır C variantı much və B variantı else. Else-dən sonra isim gələ bilməz, variantımız olur C. Gəlin, doğruluğunu yoxlayaq. Was there much sugar in the bowl, yəni kasada çoxlu şəkər tozu var idi. No, only a little. Xeyr, sadəcə bir az. Cavabımız oldu C variantı. Növbəti sual. Choose the correct variant. Düzgün variantı seçin. There is very nöqtələr water in the jug. I am afraid I can't give you hər hansı bir sözü əlavə etməliyik. Yenə baxırıq, nöqtələrdən sonra gələn sözün tək cəm sayılan sayılmayan olmasına. Water sözü bilirik ki, sayılmayan isimdir, ona görə də many olmaz. Else-dən sonra bilirik ki, xəbər, bunu irəli mövzularımızda da bəhs eləyəcəyik. A few-dan sonra cəm isim gəlməlidir sayılan isim, a lot feillə işlənir
Və cavabımız qaldı. Y variantı little in. Gəlin, yerinə qoyaq və yoxlayaq. There is very little water in the jug. Deyirik ki, çox az su var idi. Və I'm afraid I can't give you any. Mən qorxuram ki, sənə heç su verə bilməyəcəm. Növbəti sualımız, düzgün variantı seçək. I didn't want soup. Soup. Bildiyimiz kimi ismi sayılmır. Bu halda biz işlədə bilmərik many, istifadə edə bilmərik few, a few, several və bir sıra kəmiyyət bildirən sözlərimizi əvəzində biz istifadə edə bilərik much, little, a little, some, any, a lot of. Biz də baxırıq variantlarımızdan. Much uyğun gəlir. A lot niyə istifadə edə bilməyəcək? Çünki a lot feillə işlənir, feili təsnif edir. Bu halda a lot variantımız səhvdir. Which is wrong? Hansı variantımız səhvdir? İndi səhv variantı tapmalıyıq və bu sual biraz daha çox diqqət tələb eləyir. Biz dedik ki, a little-dan sonra kəmiyyət bildirən söz kimi sayılmayan isim gəlir. Ancaq belə bir qeyd etmişdik ki, a little balaca mənasında özündən sonra sayıla bilən tək və cəm isimdə istifadə edilməsinə icazə verir. Və burada baby sözü təkdə olduğu üçün a artikelin istifadə edilməsi doğrudur. Bizdə səhv variantı tapın deyir. Such a lot of water. Biz bilirik ki, suchdan sonra a lot of və sayılmayan isim istifadə edilə bilər. Ona görə bu variantımız doğrudur. Interesting works. Work sözü haqqında yadınızdadırsa da öncəki dərslərimizdə sayılan-sayılmayan isimlərdə danışmışdıq ki, ikili feildir. Həm sayılmayan, həm sayılan feil kimi istifadə edə bilərik. Gəlin baxaq C variantına. Biz qeyd etmişdik ki, work sözü ikili isimdir. Həm sayıla bilən, həm sayıla bilməyən mənasında istifadə edilə bilər. Əgər sayıla bilən isimdirsə də cəmlənə bilər, sayıla bilən ismin bütün xüsusiyyətlərini özündə daşıya bilər və work-ün əsər mənasında cəmlənməsi mümkün olduğu üçün variantımız doğru hesab edilir və glass sözü də work kimi ikili isimlərdəndir, hansı ki glass şüşə mənasında sayılmayan isimdir, ancaq stəkan mənasında sayılandır və sayılan ismin xüsusiyyətləri olaraq tək glass, stəkan mənasında e artikelini qəbul edir və bu variantımız da doğrudur. Ancaq homework sözü sayılmayan isimdir və many quantifiers ilə, many kəmiyyət bildirən sözü ilə istifadə edilə bilməz, istifadə edilməli idi. Much, a lot of, some, a little, little və digərləri ilə. Variantımız Y variantı. Bununla da dərsimiz başa çatdı. Xatırladaq ki, dərs saatı verilişi Hədəf Liseyinin dəstəyi ilə hazırlanır. Sağ olun.